Ölkəmizdə bir çox sahələr kimi səhiyyə sahəsində də inkişaf gedir. Mərkəzi xəstəxanalarla yanaşı, kənd xəstəxanaları da müasir tibbi avadanlıqlarla təchiz edilir. Bəs bölgələrdə fəaliyyət göstərən kənd xəstəxanalarında vəziyyət necədir? Qazax rayonunun 2-ci Şıxlı kəndində olan 3 şöbədən ibarət 15 çarpaylıq kənd xəstəxanasında vəziyyət o qədər də ürəkaçan deyil. Xəstəxananın stasionar şöbəsi qəzalı vəziyyətdə olduğu üçün buraya xəstə qəbul edilmir. Xəstəxanamız 15 çarpaylıqdır. Terapiya, uşaq şöbəsi, bir doğum şöbəsi var. Hərəsi 5 çarpaylıq. 15 çarpaylıq. Dərman təminatı normal qaydada gedir. İstənilən xəstəliyin yardım götürmək üçün dərman ehtiyatımız var. Ərzaq almırıq. Toz rayonunun Xatınlı kənd xəstəxanası da acınacaqlı vəziyyətdədir. Burada da stasionar şöbə demək olar ki, fəaliyyət göstərmir. Rayonun Düzqırıqlı kənd xəstəxanasında da oxşar vəziyyət hökm sürür. Burası gördüyünüz kimi Tovuz rayonunun Düzqırıqlı kənd xəstəxanasıdır. Həkimlərin, savadlı həkimlərə, həkim potensialına görə qabaqçılar sırasında olmasına baxmayaraq, xəstəxananın acınacaqlı vəziyyətdə olduğu üçün bura xəstələr üst tutmurlar. Sovetlər dönemində 100, son dövrlər isə 50, hazırda isə 15 çarpaylıq olan Düzqırıqlı kənd xəstəxanasının acınacaqlı vəziyyətinə görə bura müraciət edənlərin sayı da azalıb. Onda yaxşı idi. Hər bir şərait var idi, xəstələr də yatırdı, yaxşı idi hər şey. Neçə çarpaylıq idi bax bura, bu xəstəxana? 50-100. Əvvəlcə 100 olub, 100-dən sonra 50 çarpaylıq oldu. Bax, o xəstələrin stasionar yatmaq üçün şərait var idi. Şərait var idi. Çox, ərzaq da verilirdi, çoxlu həkimlərimiz var idi. Dağdan, daşdan, hamı buraya gəlirdi yatmağa. Nətərdi, xəstə yox. Bir vaxt uşaq həkimimiz vardı, mamamız var idi. İndi hamısı çıxıb, 7 həkim çıxıb, yerinə həkim vermirlər. Gələn də vəziyyəti görür, deyir, burada işləmək mümkündür. Ona görə də bax, belə vəziyyətdir. Odun peçin üstündə oturuq, yağış otduğumuz yerdən damır. Azərbaycan həkimi belə bir vəziyyətdə işləyir. Yağış otağımıza da yağır. Otağımıza yağır, damır. Şifirlə 2-3 dəfə düzəltmişik, yenə həmin qayda davam eləyir. Tədbir görən də yoxdur. Xəstəxanamız 15 çarpaydan ibarətdir. 5 doğum şöbəsi, 5 pediatrik şöbə, 5 də terapevtik şöbə. Xəstəxanamızda deməli hal-hazırda bir dəqiqə 30 tibbacı işləyir, 7 həkim, qalanları da hal-hazırda 29-30 nəfərdə fəhlə və xadimələr işləyirlər. Bu xəstəxananın əvvəli deməli 74-cü ildən fəaliyyətə başlayıb. 74-cü ildə başlayanda demək olar ki, Tovuz rayon mərkəzi xəstəxanası, Qovrat şəhər xəstəxanası, bir də Düzqırıqlı kənd xəstəxanası əsaslı xəstəxana hesab olunubdur. Hal-hazırda deməli bu xəstəxanada acınacaqlı vəziyyətdir. Belə ki, köhnədən təmir olunmağa ehtiyacı olan bir xəstəxanadır. Bu xəstəxana da demək, yağış yağanda pis gündə olur. Yağış yağır, bu poliklinika şöbəsi çox bərbad vəziyyətdədir. Qeyd edək ki, xəstəxanada həkim çatışmazlığı da var. Hazırda xəstəxanada 15 həkim ştatı olsa da 7 həkim fəaliyyət göstərir. Bu isə xəstələrin qəbulunun vəziyyətini xeyli çətinləşdirib. Cəbir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Qazax, Tovuz.